Paytaxtın Nardaran qəsəbəsində keçirilən əməliyyatlar davam edir. Hazırda ən son xəbərləri qəsəbədə olan əməkdaşımız Ruslan Eldaroğlu'ndan işləyəcəyik biz. Ruslan, buyurun, qəsəbədə hazırda vəziyyət necədir? Salam Əfsanə, məlumat üçün bildirim ki, bir neçə gün öncədən qurulan, yəni nəzarətə götürülən Nardaran qəsəbəsinin giriş çıxışları hələ də polis nəzarətindədir. Qəsəbəyə girən və çıxış edən bütün və nəqliyyat vasitələri, həmçinin vətəndaşlar yoxlandıqdan sonra qəsəbə ərazisinə buraxılır. Həmçinin onu da öyrənə bilmişik ki, yalnız qəsəbəyə Nardaran qeydiyyatı olan şəxslərin girişinə icazə verilir. Yəni ötənki günlərdə olduğu kimi bu günlərdə də qəsəbə tamamilə hüquq mühafizə orqanlarının nəzarətindədir. Bugün Məhərrəmliyin sonuncu günüdür və bugünlə bağlı dini ayinlər icra olunurmu? Ölkənin digər regionlarında olduğu kimi Nardaran qəsəbəsində də bu tədbirlər, bu dini ayinlər keçirilir və demək olar ki, tam başdır və sona çatıb bizdə olan məlumatlara görə. Həmçinin buna baxmayaraq, amma qəsəbədə nəzarət hələ də davam etdirilir. Çox sağ olun Ruslan. Bir daha nəzərinizə çatdırım ki, bu Ruslan Eldaroğlu idi və Nardaranda ən son vəziyyətlə bizi tanış edirdi.